Yeniden görüşmemize çok şadım. Hafta sonu yakınlaşanda çok sevinirim. Çünkü dostlarımla birlikte gülüp birlikte eğlenirik. Herden bir de küçük cezalar alırız. Galipleri ise ay sonunda çok maraklı hediyeler gözleyir. Her hafta olduğu kimi bu hafta da birbirine istedadlı uşaklar galip olmak uğrunda yarışacaklar. Dostlarımızın ikisi artık yerlerini alıplar. Bize ise kimin kim ile yarışacağını müeyyenleştirmek kalır. Evvelce gelin ilk yarışçılarımızla tanış olaq. Nadir Hüseynov adına 38 sayılı tam orta məktəbin 4+2 sınıfı Məmmədova Şəfə. Mənim sevdiklərim kitab oxumaq, yazı yazmaq, dərs çalışmaq. Sevmədiklərim isə xəbərçilik etmək, yalan danışmaq, dərsdən qalmaqdır. Nadir Hüseynov adına 38 sayılı tam orta məktəbin 4+2 sınıfının şagirdi Əliyev Ələddin. Mənim sevdiklərim dərsdə fəal iştirak etmək, kitab oxumaqdır. Sevmədiklərim isə yalan danışmaq və bir yerə gecikməkdir. Dostlar, xoş gəlmisiniz. Sağ ol. Sağ ol. Birinci turda Şəfa və Ələddin bir-birinə qarşı yarışacaqlar. Yarım finala isə yalnız bir nəfər çıxacaq. Kimin qalib olacağını isə oyunun sonunda biləcəyik. İndi isə gəlin oyunumuzun qaydalarına nəzər yetirək. Oyunumuz 7 turdan ibarətdir. Hər turda dostlarımıza 6 sual verəcəyik. Dostlarımızın xalları bərabər olarsa, onda qalibi müəyyən eləmək üçün əlavə olaraq bir sual da veririk. Belə. Oyunun qaydaları ilə artıq tanışsınız. Ona görə də vaxt itirmədən keçid alıram oyunumuza. Uşaqlar, hazırsınızsa başlayaq. Dostlar, oyuna ilk kiminlə başlayacağımızı müəyyən eləmək üçün ekranda verilmiş qarışıq hərfləri tapmalısınız. Diqqətiniz ekranda olsun. Rəngarəng. Doğru cavab Şəfadan gəldi. Bu da o deməkdir ki, ilk sualı onunla başlayırıq. Diqqətli olun, sualımız belədir. Dodaqlanan saitlərin iştirak elədiyi sözlərə misal göstərin. Duz, üzük, üzüm, süd. Oturmaq, körpü. Örmək. Qoruq. Oynamaq, toxdur. Tullanmaq, pul. Süleyman, sürücü. Ülvi, motor. Ümit. Sualı sonuna qədər səsləndirən Şəfa bir xal qazandı. Ələddini isə cəza gözləyir. Ələddin, neynəmək olar? Bu bir oyundur. Oyunda isə cəld və hazır cavab olmaq lazımdır. Keçid alırıq digər sualımıza. Diqqətli olun. D
hərfi ilə başlayan sözlərə misal göstərin. Duman, tovşan, daraq, dadlı, dodaq, dağ, diş, delfin, duman. Ax, şəfa, şəfa, duman sözünü artıq bir dəfə səsləndirmişdin. Şəfa cəza alarkən Ələddin bir xal qazanmış oldu və beləcə dostlarımızın xalı bərabərləşdi. Üçüncü sualımız hesab əməli ilə bağlıdır. 16-ya 5 əlavə eləməklə toplamanı davam etdirin. Başladıq. 21, 26, 31, 36, 41, 46, 51, 56, 61, 66, 71, 76, 81, 86, 91, 96, 101, 106, 111, 116, 121, 126, 131, 136, 141, 146, 151, 156, 161, 166, 171, 176, 181, 186, 191, 196. Afərin sizə uşaqlar. İkiniz də sizə ayrılan vaxt ərzində sualı sonuna qədər düzgün cavablandıra bildiniz və bərabər xal qazandınız. Hər turda olduğu kimi yarımçıq səslənən adalar sözləri ilə oyunumuza davam etdiririk. Başladıq. Ac ayı neynəməz? Oynamaz. Acın qarnı doyar? Gözü doymaz. Açaram sandığı? Açaram pambağı. Adam olana? Bir söz yetər. Adam necə öyrənir? Yanla yanla öyrənir. Aslanın nə erkəyi? Nə də şişisi. Bağ necə olmaz? Yəsiz. Sağız. Bağ salan neyini yer? Bağ yer. Bağı bağban yer? Çoban qoyunu yer. Bugünün işini? Sabaha qoymazlar. Bir əldən nə tutmaq olmaz? İki qarfız. Əkiblər yemişik. Əkəri çiyərlər. Əldən qalan? Şəfa, 50 il qalar deməliydin, amma deyə bilmədin. Bu da o deməkdir ki, səni kiçik bir cəza gözləyir. İçərisində Q və U hərfləri işlənən sözlərə misal göstərin. Vaxt getdi. Uymaq, qulaq, oturmaq, ulaq, durmaq. Ulduz. Yenə də cəza almaq sırası Şəfadadır. Çünki Şəfa ulduz sözü dedi. Ulduz sözündə isə Q hərfi işlənmir. Bu sizə verəcəyimiz sonuncu sualdır. Odur ki, diqqətli olun. Sözlərin axırıncı iki hərfinə uyğun sözləri tapın. İlk kəlməmiz qazan sözüdür, yəni an. Başladıq. Ana. Nanə. Nərilti. Çiçan. Anlamaq. Aqibət. Ətirli. Limon. İnsan. Bu sualı Şəfa düzgün səsləndirməsinə baxmayaraq qalib ola bilmir. Çünki Ələddin bir xalı ondan irəldədir. Ələddinin 4, Şəfanın isə 3 xalı var. Birinci turun qalibi Ələddin oldu. Şəfanı isə uğurlayırıq. Dostum, sağ ol ki, gəldin. Sənə uğurlar arzu eləyirəm. Söyləmək istədiyin nə isə var? Dostuma oyunda uğurlar arzu. Ələddin, yarım finalda rəqibin kim olacaq? Bax, bunu digər yarışçılarımızın oyundan sonra biləcəyik. Səninlə hələlik sağollaşıb, digər dostlarımızı meydana dəvət eləyirik. Bip-bop. Bop-bop. Bop-bop. Bip-bop.
dostlar, digər yarışçılarımız yerlərini alana qədər istəyirəm e-mail adresimizi ekran başındakı dostlarımızın nəzərinə çatdırım. dostlar@kepestv.az yazıb mənə öz məktub və suallarınızı göndərə bilərsiniz. Belə, artıq dostlarımız yerlərini alıblar. Tez yanlarına qaçaq. Dostlar, xoş gəlmisiniz. Sağ olun. Buyurun, özünüzü təqdim edin. Nadir Hüseynov adına 38 nömrəli tam orta məktəbin 401 sinif şagirdi Cavadova Pərvanə. Sevdiklərim kitab oxumaq, yazı yazmaq, dərsdə fəal iştirak etmək, sevmədiklərim dərsdə gecikmək, dərsdə özümü pis aparmaq, fəal iştirak etməmək. Nadir Hüseynov adına 38 nömrəli tam orta məktəbin 401 sinif şagirdi Bayramov Nəsib. Mənim sevdiklərim kompüter oynamaq, bir də dərslə fəal iştirak etmək, sevmədiklərim isə yalancılıq, bir də lovalıqdır. Həyəcanlısınız? Xeyr. Unutmayın, həyəcanlanmaqla siz yalnız xal itirə bilərsiniz. Ona görə də diqqətli olun. İlk kiminlə başlayacağımızı müəyyən eləmək üçün qarışıq şəkildə verilmiş hərflərin düzgün variantını tapın. Deyəsən, qarışıq hərflərimiz dostlarımızı çox düşündürdü. Hə, dostlar, beyninizi çalışdırın. Tələsin, vaxt gedir. Ayaqqabı. Afərin sənə, Pərvanə. Dostumuz qarışıq hərflərdən ibarət sözü tapdı. Ona görə də ilk sualı onunla başlamaq istəyirəm. İkinci turun ilk sualı belədir. Mürəkkəb isimlərə misal göstərin. Dəvəquşu. İtburnu. Aygün. Elcim. Aytən. Ağaçdələn. Dilotu. Yenə də doğru cavab Pərvanədən gəldi. Nəsibi isə cəza gözləyir. Hə, dostlar, indi də keçid alıram ikinci sualımıza. Elə sözlər deyin ki, orada ahəng qanunu pozulmasın. Vaxt getdi. İnci. Nəsib. İncə. Ələddin. Böyük. Ayaqqabı. Yastıq. Üzük. Üzmək. Yenə də Pərvanə Nəsibi qabaqladı. Nəsib isə deyəsən cəzalanmağı çox xoşlayır. Dostum, diqqətli olmaq lazımdır. Dostlar, diqqətli olun. Keçid alıram üçüncü sualımıza. İçərisində A və İ hərflərinin işləndiyi sözləri sadalayın. Aid. Ailə. İlan. Aybə. Alidə. Aybəniz. Deyəsən, Nəsib sözlərimizdən nəticə çıxarmaq qərarına gəlib. O sualı düzgün cavablandıraraq bir xal qazanmış oldu. Dostlar, həyəcanlanmırıq, dərindən nəfəs alırıq, nəfəs veririk. Hazırsınız? Bəli. Elə isə gəlsin digər sualımız. 10-a 12 əlavə eləməklə toplamanı davam etdirin. 22. 34 46 58 70 82 94 106 110 118 130 132
Yenə də qalib pərvanə oldu. Deyəsən, dostumuz nəsibə gözdəydi. Axı, yenicə sual düzgün cavablandırmağa başlamışdı. Yarımçıq səslənən atalar sözləri ilə oyunumuza davam etdiririk. Başladıq. Xəbərçinin evi yandı. Heç kim inanmadı. Qaz vuran. Qazan doldurar. Qalan işə. Qar yağar. Dost dostu, nə vaxt sınayar? Dar gündə. Dostsuz insan. Qanatsız quş kimi. Tənbəl deyər, ver yeyim. Afərin dostumuza. Pərvanə, səni təbrik eləyirəm. Çox gözəl oyun nümayiş etdirirsən. Nəsib isə cəza almaqda davam eləyir. Bu turda ən çox xal qazanmış dostumuz, birinci turda qalib gələn dostumuzla qarşı-qarşıya gələcəklər. Sualımız belədir. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. İlk sözümüz torpaq sözüdür, yəni ağ. Adil, ilon, ana, nalə, ləman. Ana. Pərvanə, qalib olduğun üçün səni təbrik eləyirik. Nəsibi isə uğurlayırıq. Nəsib dostuna söyləmək istədiyin nə isə var? Dostuma oyunda uğurlar arzulayıram. Biz də sənə uğurlar arzulayırıq. Sağ ol ki, gəldin. Sağ ol. Birinci və ikinci turun qalibləri üçüncü turda qarşı-qarşıya gələcəklər. Artıq dostlarımızla tanışsınız. Ona görə də ilk kimin başlayacağını müəyyən eləmək üçün gəlsin qarışıq hərflərimiz. Göyərçin. Qarışıq hərflərimizi ilk tapan Pərvanə oldu. Elə ilk sualı da onunla başlayıram. Sona q hərfi ilə bitən sözləri sadalayın. Qulaq. Oturmaq. Ulaq. Qazmaq. Danışmaq. Oyanmaq. Hoppanmaq. Susmaq. Oraq. Ayaq. Ulaq. Ulaq sözü artıq deyilmişdi. Pərvanə, sən bu sözü təkrarladığın üçün sənə cəza düşür. Ələddin isə bir xal qazanır. Tərkibində qoşa y hərfi işlənən sözlərə misal göstərin. Təyyarə, riyaziyyat, hədiyyə, ədəbiyyat, mantyor. Mantyor sözündə iki y işlənmir. Ələddin, bu da o deməkdir ki, cəza almaq sırası səndədir. Pərvanə isə Ələddinlə arasında olan xalını bərabərləşdirdi. On beşi 7 əlavə eləməklə toplamanı davam etdirin. Vaxt getdi. 22 29 36 45 Afərin sənə Pərvanə. Pərvanə yenə də Ələddindən bir xal irəlidədir. Ələddini isə cəza deyəcəkdim. Onu da daha özünüz gördünüz.
Yarımçıq səslənən atalar sözlərini tapın. Tənbələ iş buyur. O sənə nağıl danışsın. Tək əldən. Səs çıxmaz. Torpaq deyir öldür məni. Dirildərəm səni. Ağıllı düşmən kimdən yaxşıdır? Nadan dostdan yaxşıdır. Birlik harda? Dirlik orada deməli idin ay Pərvanə. Bu da o deməkdir ki, Ələddin bir xal qazanarkən sən cəza alacaqsan. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. Çanta, yəni ta. Tar, armud, udmaq, aqibət, ətir, iradə. Dəmir, iradəli, limon, onsuz, uzanmaq, aqil, ilqar, araşdırmaq. Bu dəfə də cəza almaq sırası Ələddindədir. Dostlar, diqqətli olun. Bu sizə verəcəyim sonuncu sualdır. İçərisində O və T hərfləri işlənən sözləri sadalayın. Oturmaq. Ot. Otaq. Otluq. Top. Otarmaq. Oynamaq. Bu sualı sonuna qədər səsləndirən yenə Ələddin oldu və xalları bərabərləşdirdi. Biz isə qalibi müəyyən eləmək üçün əlavə sual verəcəyik. Diqqətli olun, sualımız belədir. İçərisində U və D hərfləri işlənən sözləri sadalayın. Duz, uduzmaq, udmaq, ulduz, durna, duman, dua, donuz, doğul, doğulmaq, doğma. Ələddin, doğma sözündə U hərfi işlənmir. Bu da o deməkdir ki, üçüncü turun qalibi Pərvanədir. Ələddin, söyləmək istədiyin nə isə var? Dostuma yarışda uğurlar arzulayıram. Pərvanə, bu turun qalibi sənsən. Bu haqda nə deyərdin? İnşallah qalib olaram və hədiyələri mən apararam. Deyəsən, Pərvanə özünə çox güvənir. Nə deyirik ki? Biz də sənə və digər yarışçılarımıza uğurlar arzulayırıq. Pərvanənin yarım finalda kiminlə yarışacağını müəyyən eləmək üçün digər yarışçılarımızı oyuna dəvət edək. Xoş gəlmişsiniz dostlar. Buyurun, özünüzü təqdim eləyin. Məhəmməd Füzili adına 22 sali tam orta məktəbin 4-1 sinif şagirdi Zeynolova Teylandır. Sevdiklərim oxumaq və rəqs etmək, sevmədiklərim yalancılıqdır. Məhəmməd Füzuli adına 22 nömrəli tam orta məktəbi 4-1 sinif şagirdi Məmmədova Aysu. Mənim sevdiklərim oxumaq və rəsim çəkmək, sevmədiklərim isə lovğalıq və yalan danışmaq. Həyəcanlanmayın, bu bir oyundur. Burada yalnız daha diqqətli və cəld olmaq lazımdır. O zaman həftənin qalibinə çevrilə bilərsiniz. Hər birinizə əvvəlcədən uğurlar arzulayıram. Belə, dostlarımızı yaxından tanıdıq.
İndi də gəlsin qarışıq hərflərimiz. Bu hərflər sayəsində biz oyuna ilk kiminlə başlayacağımızı müəyyənləşdirəcəyik. Telefon. Suala düzgün cavab Aysudan gəldi. İlk suala da elə onunla başlayırıq. Keçid alıram ilk sualımıza. İlk suala Aysu ilə başlayırıq. Diqqətli ol. Xüsusi isimlərə misal göstərin. Azərbaycan. Gəncə. Xəzər dənizi. Şuşa. Kürçaya. Kəpəz. Məmmədova. Zeynalı. Qırat. İsmailov. Məstan. Əskərova. Gürcüstan. Teylan. Bakı. Günarə. Arasay. Naxçıvan. İzmayıllı. İlhamə. Qırat. Düzgün cavab Tellan adlı dostumuzdan gəldi. Aysunu isə kiçik bir cəza gözləyir. Çünki qırat sözünü iki dəfə səsləndirdiniz. Bir sözü isə iki dəfə demək olmaz. Sözlərin axırına çın şəkilçisi əlavə eləməklə sözləri sadalayın. Dənizçi, balıqçı, kitabçı, məşqçi, dimançı, güləşçi, idraçı, xəbərçi, nevçi. Yenə də düzgün cavab Tellandan gəldi. Aysu, deyəsən cəza almaq xoşuna gəlir. (Gülüyor) 17-yə 8 əlavə eləməklə toplamanı davam etdirin. 25 33 41 49 57 65 73 81 89 97 105 113 121 129 137 145 153 161 169 177 185 193 205 Aysu sözlərimizdən nəticə çıxardı və sualı düzgün səsləndirdi. Bu dəfə o cəza almaq sırasını Tellana verdi. Tellan, 201 deməliydin, amma səhvən 205 dedin. Yarımçıq səslənən atalar sözlərini tapın. Dağ dağa qovuşmaz. İnsan insana qovuşar. Dost başa baxar. Düşmən ayağa. El gücü. Sel gücü. El tikəni. Sel. İnsan tikməni. Yel də yıxa bilməz deməliydin, ay Tellan. Ax bu uşaqlar, uşaqlar. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. İlk sözümüz qutu sözüdür. Yəni, tu. Turat. Adımaq. Agil. İlan. Ana. Nane. Nəvə.
Vəkil. Aysu, Aysu, il hərfləri ilə başlayan gör nə qədər söz var. Yəqin Aysu həyəcanlıdır. Amma hər zaman deyirəm, həyəcanlanmaq sizin xal itirməyinizə səbəb olur. Odur ki, diqqətli olun. Sonuncu sualımızı səsləndirirəm. Dostlar, hazırsınız? Bəli. Elə isə gəlsin sualımız. Söz birləşmələrinə aid misal göstərin. Vaxt getdi. Kitabın cildi, rəngli kağız. Dəftərin vərəqi, dağda nənə, geniş otaq, qanlı əllər, əlatı oğlan, gözəl mənzərə, çətin tapışırıq, əlatı şagird. Hədin musiqi, gözəl musiqi, gözəl rəsim, gözəl şəhər, gözəl sat. Gözəl insan. Mavi göz. Gözəl ayaqqabı. Gözəl geyim. İsti su. Soyuq su. Söz birləşmələrinə aid gör nə qədər söz var. Nə isə, Aysunu uğurluyuruq. Aysu, söyləmək istədiyin nə isə var? Təbrik edirəm, Tella. Tellanı isə təbrik edirik. Çünki bu turun qalibi Tellandır. Tura başlamazdan əvvəl istəyirəm, e-mail adresimizi sizin nəzərinizə çatdırım. dostlar@kafestv.az yazıb mənə öz məktub və suallarınızı göndərə bilərsiniz. Dostlar, xoş gəlmişsiniz. Yaxşısınız? Bəli. Həyəcanlısınız? Bəli. Görək sizdən hansınız bu turun qalibi olacaq. Buyurun, özünüzü təqdim eləyin. Məhəmməd Füzuli adına 22 saylı tam orta məktəbin 401 sinif şagirdi Zülfüqarova Gülnarə. Mənim sevdiklərim kitab oxumaq, yazı yazmaq, oyun oynamaqdır. Sevmədiklərim isə paxıllıq, yalancılıq, xəbərçilik etməkdir. Məhəmməd Füzuli adına 22 nömrəli tam orta məktəbin 401 sinif şagirdi Nəbiyeva Xalidə Ruslan qızı. Mənim sevdiklərim dərs oxumaq, şeir söyləməkdir. Sevmədiklərim lovğalıq, yalançılıqdır. Verilişimizin qaydaları ilə artıq tanırsınız. Uşaqlar, bildiyiniz kimi oyunumuzda belə bir qayda var. İlk kimin başlayacağını müəyyən eləmək üçün qarışıq hərflərdən ibarət kəlməni tapmalısınız. Hə, dostlar, nə çox düşündünüz. Biraz cəsarətli olun. Vaxt gedir. Nə oldu? Bu, sizin gündəlik həyatda tez-tez istifadə etdiyiniz bir əşyadır. Ax, dostlar. Nəlbəki. Oh, nəhayət doğru cavab Gülnarədən gəldi. Elə ilk sualımıza da onunla başlayırıq. Cinsli qoşa samitlərin işləndiyi sözləri sadalayın. Toqqa 7 9 8 Səttar 50 Pillə 80 Xalidə, 80 sözündə qoşa samit işlənmir. Ona görə də səni cəzalandıracaq.
Həyəcanlanmırıq, dərinə nəfəs alırıq. Hazırsınız? Bəli. Elə isə keçid alıram ikinci sualımıza. İçərisində i və n hərfləri işlənən sözlərə misal gətirin. İncə, inşa, ilan, inşaat, nalə, incil, nəlbəki, ənənə. Xalidə həyəcanını yenə bilmədi və bu da ona xalını itirməsinə səbəb oldu. Günlərə isə iki xalını qazanmış oldu. On üçə 9 əlavə eləməklə toplamanı davam etdirin. 22, 31, 40, 49, 58, 67, 76, 85, 94, 103, 112, 121, 130, 130, 139, 148, 100, 157, 166, 175, 184, 190, 3, 202, 211, 220, 229, 338, 247, 256, 265, 274, 283, 292, 301, 310, 319, 328, 330, 336. Ah, Xalidə, Xalidə, 338 deməliydin, 336 yox. Diqqətli olmaq lazımdır. Yarımçıq səslənən atalar sözlərini tapın. Hisli başda nə olmaz? Ağıl olmaz. Bala baldan? Şirindir. Ağıl ağıldan? Üstündür. Qorxan gözə? Qorxan gözə çöp düşər deməliydin, amma deyə bilmədin. Deməli, səni yenə də cəza gözləyir. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. Çay, yəni ay. Aydan. Ana. Nar. Armud. Udmaq, agil. İlkanə. Nənə. Nərmin. İnşa. Şamil. İlan. Anar. Arif. İfadə. Dərin. İncə. Cəmil. İlahə. Həkim. İmarət. Əmcir. Ət ilə başlayan bir söz deməliydin Xalidə, amma əncir deyərək yenə də xal itirdin.
Gülnarəni isə təbrik edirik. Çünki o 5 sualın hamısına düzgün cavab verdi. Keçid alıram sonuncu sualımıza. Sadə isimlərə misal göstərin. Stol, məktəb, dəftər, qələm, çanta, kitab, karandaş, ayaq, radio, televizor, azarlı. Günnarə, deyəsən sənə göz dəydi. Azarlı sözündə l şəkilçisi var. Bizimsə sualımız sadə isimlərlə bağlıdır. Bu dəfə Xalidə qalib gəldi. Lakin Xalidənin cəmi 1, Gülnarənin isə 5 xalı var. Ona görə də bu turun qalibi Gülnarədir. Xalidə, dostuna söyləmək istədiyin nə isə var? Sənə uğurlar arzulayıram. Sağ ol. Xalidə, biz sənə uğurlar arzulayırıq. Xalidən uğurlayırıq. Gülnarə isə dostumuz Stellanla yarım final uğrunda yarışacaqlar. Dostlarımız yarım final uğrunda mübarizəyə artıq hazırdılar. Gəlin dostlarımızı çox gözlətməyək. Tez yanlarına qaçaq. Budur, uşaqlar artıq yerlərini alıblar. Elə isə gəlsin qarışıq hərflərimiz. Hə dostlar, beyninizi çalışdırın, vaxt gedir. Nə oldu? Aa, bu ki ən asan sözdür. Belə asan sözü dostlarım necə tapmaz? Hə, nə oldu? Qulaqcıq. Afərin sənə Tellan. Axır ki... Altıncı turun ilk sualı belədir. Düzətmə isimlərə misal göstərin. Dənizçi, çayçı, neftçi, idarəçi, icraçı, idmançı, balıqçı, mağazaçı, neftçi. Tellan, neftçi sözünü artıq bir dəfə demişdin. Bir sözü iki dəfə səsləndirmək olmaz. İlk sualın qalibi Gülnarədir. Kədərlənməyə dəyməz Tellan. Hələ qabaqda bizim 5 səslənməmiş sualımız var. Odur ki, diqqətli olun. Yarımçıq səslənən atalar sözlərini tamamlayın. Örtülü bazar. Dostluğu pozar. Tək əldən. Səl çıxmaz. Ağıl ağıldan. Üstündür. Dost nə vaxt tanınar? Dar gündə. İşləməyən? İşləməz. Hisli başda? Ağıl olmaz. Əldən qalan? 50 il yatar. 50 il yatar. 50 il qalar deməliydin. Yatar yox, ay Gülnarə. Bu da o deməkdir ki, cəza almaq sırası Gülnarədədir. Sözün axırıncı iki hərfinə uyğun sözləri sadalayın. Məsələn, alim, yəni im. İmza. Zakir. İran. Ana. Nanə. Nənə. Nəvə. Vəli. Limon. Onlar. Arı. Sualın qalibi Gülnarədir. Tellanı isə cəza gözləyir. Dördüncü sualımız hesab əməli ilə bağlıdır. Diqqətli olun, başladıq. On səkkizə səkkiz əlavə eləməklə toplamanı davam etdirin. 26 34 42
50 58 66 74 82 90 98 106 114 122 130 138 145 Ay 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 Tellan 146 demeliydin 145 yox İçərisində T və L hərfləri işlənən sözləri tapın. Tarla. Tar. Tor. Tural. Turac. Təmir. Tur. Rol. Təəssüflər olsun ki, Tellan yenə xal qazana bilmədi. Hə dostlar, diqqətli olun. Bu sizə verəcəyim sonuncu sualdır. Tərkibində yalnız incə saitlərin işləndiyi sözlərə misal göstərin. Üstün. Əli. Məhəmməd. Həsən. Hüseyin. Səməd. Əl. Əlcək. Bərək. Gülnarə, səni təbrik edirəm. Tellan, səni isə uğurlayırıq. Dostlarımız Gülnarə və Pərvanə artıq yarım final üçün öz yerlərini alıblar. Belə, hər turda olduğu kimi, ilk kiminlə başlayacağımızı müəyyən eləmək üçün gəlsin qarışıq hərflərimiz. Görəsən, bu sözün arxasında nə gizlənib? Dolab. Tamamilə doğrudur. Elə isə gəlsin sualımız. Suala ilk pərvanə ilə başlayıram. Ümumi isimlərə misal göstərin. Qolbağı. Ayaqqabı. Geyim. Ətək. Saç. Corab. Pərvanə, deyəsən hələ də həyəcanlısan. Nəysə, biraz diqqətli ol. Mən isə keçid alıram ikinci sualımıza. Gülnarə, ikinci sualımız atalar sözləri ilə bağlıdır. Yarımçıq səslənən atalar sözlərini tamamlayın. 10 dəfə eşitməkdən... Bir dəfə görmək yaxşıdır. Açaram sandığı... Tökərəm pambığı. Bugünün işini... Sabaha qoyma. Əldən qalan... Eldən qalmaz. 50 il qalar deməliydin dostum. Amma deyə bilmədin. Ona görə də cəza səni gözləyir. Sözün axırıncı iki hərfinə uyğun sözləri sadalayın. Məsələn, günəş, yəni əş. Əşrəf. Əfqan. Ana. Nanə. Nərmin. İncil. İldırım. Bu dəfə Pərvanə sözü sonuna qədər düzgün səsləndirməklə bir xal qazanmış oldu.
sualımız hesab əməli ilə bağlıdır. 13-ə 4 əlavə eləməklə toplamanı davam etdirin. 17 21 25 29 33 37 41 45 49 53 57 61 63 61-in üstünə 4 gəldikdə cavab 65 eləyir. 63 yox. Dostum, yenə də Pərvanə cəza alacaq. Pərvanə, diqqətli ol. Sualları düzgün cavablandırmasan, məğlub olacaqsan. Çünki Gülnarənin 3, sənin isə cəmi 1 xalın var. İçərisində M və Ə hərfləri işlənən sözlərə misal göstərin. Mənzurə Müəllim Mənim Mən Məhəmməd Dostlarımıza ayrılan vaxt ərzində sualı sonuna qədər səsləndirə bildilər. Sonuncu sualımızı səsləndirirəm. Diqqətli olun. Tərkibində yalnız qalın saitlərin işləndiyi sözləri sadalayın. Qalın Alma Armud Alın Ana Nar Ata Ayı Pərvanə, səni təbrik edirəm. Çox gözəl oyun nümayiş etdirdin. Yarın finala qədər gəlib çıxdın. Nə söyləmək istəyərdin? Sənə uğurlar arzulayıram. Sağ ol. Biz də sənə dərslərində uğurlar arzulayırıq. Çoxlu beşlər alasan. Sağ ol. Hə, dostlar, bu həftəki qalibimiz Gülnarədir. Gülnarə, dostlarını bir-bir yola saldın. Həyəcanlısan? Bunun üçün kimə təşəkkür edərdin? Sevinirəm ki, həftən qalib oldum. Bunun üçün anama, atama, müəllimimə təşəkkür edirəm. Ay sonunda finalda görüşənə dək. Ümid eləyirəm ki, qalib olacaqsan və hədiyələrə sahib olacaqsan. Hə, dostlar, bugünlük də bu qədər. Gələn həftə çox maraqlı olacaq. Çünki bütün qaliblər birincilik uğrunda mübarizə aparacaqlar. Bütün bunları izləmək istəyirsinizsə, həftə sonları dostlara baxmağı unutmayın. Və salam, sağ olun, salamat qalın. Gələn həftə görüşənə dək.